Salam əziz izləyicilərimiz, bir daha xoş gördük sizləri. Biz bu günlərim Ağdam rayon Xındırsan kəndində Təpə məhəllə deyilən bir kənddəyik. Yəni sizi keçəcəyik bu günlərim ilə bir evlə tanış edəcəyik ki, özünüz də baxanda istər-istəməz bu havasından elə tutasınız ki, hara-haradır da bu evin vəziyyəti nə yerdədir, necədir. İndi keçək hal-hazırda vaxt itirməyə, keçək evimizin içi ilə, həyəti ilə sizi tanış edəcəyik. Gəl qardaşım. Gəl qardaşım. Birinci həyətə daxil olanda burada bir dənə üzrüstə həyət yolu, kontrol qurşaq var. Bununla sizi tanış edəcəyik. Sonra burada bu göyərçinlər üçün, quşlar üçün keçə bir ləzzətli bir yer var. Sonra qapının özünə baxın, özünüzdə istər-istəməz bir rahatçılıq yaranacaq ürəyinizdə. İstər-istəməz almayan adam da belə almaq istəyəcək. Nəzərinizə bir şey də çatdıracağım ki, bu məhəllənin opşi, həyət sotu 20 sotdur. 20 sot həyət yerində bu cür mənzil var. Mənzilin içində sonra sizi tanış edəcəyik. Hal-hazırda keçək məhəllənin həyətinə. Və əziz izləyicilərimiz, bu günlərin bu evin xaricində hələ bir dənə də qonaq otağı, əlavə qonaq otağı da var burada. Burada da yaşayış var, yəni demək olar yaşamaq olar burada. Yəni bu da adi bir dənə evdir, yəni. İçəri daxil olmaq istəmirəm, yəni alan özü gələndə öz maraqlanacaq. Bir də burada su, pastanla axarı vəziyyətlədir, bir də burada əlavə əl evi var. İstəsəniz burada da nə cürə desə istifadə eləmək olar. Keçək evimizin həyətinə. Və əziz dostlar, sanki elə bir cənnətə giririk. Bu cür yaşıllığın, bu cür çəmənliyin içində istirahət eləmək üçün hər cür şərait var demək olar ki. Bu bağ, bağça, hər şey öz qaydasında, öz yerindədir, bəli. Və həyətimiz yenə deyirəm 20 sotdan ibarətdir, əziz izləyicilərimiz. Sizə bir dənə də burada heyvan saxlamaq üçün, yəni belə bir ictimai uşaq var, yəni istəsəniz heyvanınızda, nə bilim, saxlaya bilərsiniz. Sonra əlavə burada bir dənə də əl-evi, ədəbə daxil əl-evi var. Gəlin ondan sizi tanış edəcəyik. Və əziz dostlar, əlavə əl-evidir. İndi burada nə cür istəsəniz, yəni toyuq, cücə, nəsə belə saxlamaq üçün yerdir. Və həyətimizin baş tərəfinə keçək, oraya sizi tanış edəcəyik hal-hazırda. Həyətimizin baş tərəfi qutaracağı düz, hardasa indən belə də geçərsə bir 30-40 metr qarşıda bitir həyətin başı. Və burada zibil quyusu var. Və həyət öz görkəminə sizi valih edir. Və əziz izləyicilərimiz, keçək hal-hazırda mənzilimizin içi ilə tanış olaq. Daxil olaq mənzilimizə görə, mənzilimizin üçün nə gözəl vəziyyətlərdir, özünüzə görəcəksiniz. İtimiz də var orada, görürsünüz. Əziz izləyicilərimiz, hal-hazırda burada gördüyünüz ilk dəfə daxil olanda mətbəxdir. Mətbəxin də gözəlliyini özünüz görürsünüz. Və patologda da öz gözəl mənzərə və hər şey öz qaydasında. Və operatorumuzda xahiş edir, bir dənə evin içinə daxil olmamış sanitar qovşaqla sizi tanış edəcəm. Sanitar qovşaqda əziz izləyicilərimiz budur. Baxa bilərsiniz. Və bu evimizin dəhlizidir. Və burada da gözəl bir gül ağacı var və telefonumuza xahiş edək, daxil olan evin mənzilimizin içinə. Gəl bırak. İlk öncə daxil olarkən burada zal yerləşir və zaldan sonra bir dənə yataq otağı burada yerləşir. Keç operatorumuzdan xahiş edək ki, çəkək. Yataq otağımızda hər şey stabil və gözəl bir zövqlə yığılmış. Və əziz izləyicilərimiz, sizi bu günlərin qonaq otağımızdan tanış edəcək. Bura qonaq otağıdır. Çox gözəl akustik sistemlə yığılıb, ləzzətli bir adamdan hava yaranır. Bura girəndə özü istər-istəməz adamın bir ürəyi açılır, ürəyi bir rahat deyil. Həqiqətən bir rahatçılıq verir adama. Məsləhət görərdim bu ev əldən qaçırmayaq. Və əziz izləyicilərimiz, keçək. Burada bir dənə də əlavə yataq otağı var. Operatorumuz keçin. Və əziz izləyicilərimiz, mənzilimizlə tanış oldunuz və sizə məsləhət görürəm ki, bu mənzili əldən əsla qaçırmayasınız. Yəni
Çox gözəl bir əl qabiliyyəti olub burada. Yəni hər şey akustik sistem normal bir vəziyyətdə, səliqəli şəkildə düzəldilib. Allah sağlığına qismət edin. Kim Allah xeyrin versin. Məsləhət görürəm bu mənzili əldən qaçırmayın. Qiyməti də razılaşma yolu ilə olacaq və evi almaq istəyən, mənzili almaq istəyən özünüz mənimlə əlaqə saxlayasınız. Əlaqə nömrəmiz ekranda olacaq. Hələlik, sağ olun.